Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzi Lənkəranda birgə nəzəri praktiki tədbir keçirib. Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin təşkilatçılığı ilə Lənkəran Peşə Liseyində fövqəladə hallarda özünü necə aparmalı və yanğın təhlükəsizliyi qaydalarına əməl etmək, həyat fəaliyyətinin təhlükəsizliyinin qarantıdır mövzusunda nəzəri praktiki tədbir keçirilib. Tədbirdə Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin Dövlət Yanğın Nəzarəti Xidmətinin, Cənub Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin, Dövlət Yanğından Mühafizə Xidmətinin, Lənkəran Yanğından Mühafizə hissəsinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin N saylı hərbi hissəsinin, Lənkəran rayon təcili və təxirəsalınmaz tibbi yardım stansiyasının qüvvə və vasitələri cəlb olunub. Əvvəlcə nəzəri hissə çərçivəsində təbii və texnogen xarakterli fövqəladə hadisələr zamanı düzgün davranış, ilkin yanğın söndürmə avadanlıqları və fərdi mühafizə vasitələrindən istifadə qaydaları, təxliyə barədə danışılıb, suallar cavablandırılıb. Sonra keçirilən sərgidə tədbir iştirakçılarına yanğın söndürmə, xüsusi xilas etmə və təcili tibbi yardım avtomobillərində olan xilas etmə avadanlıqlarından yanğın söndürmə və təcili tibbi yardım vasitələrindən istifadə qaydaları haqqında ətraflı məlumat verilib. Daha sonra davam etdirilən praktiki hissə çərçivəsində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan şərti yanğın barədə məlumat əsasında tədbirə cəlb olunan qurumların qüvvələri ilə qarşılıqlı fəaliyyətdə peşə liseyinin müəllim və şagird heyətinin təhlükəli ərazidən təxliyə edilməsi, onlara təxirə salınması, ilkin tibbi yardım göstərilməsi, yanğın yerində çevik kəşfiyyatın aparılması, xilas etmə və yanğının söndürülməsi əməliyyatları yerinə yetirilib. İlkin Rızayev, Rövşən Almazoğlu, Orxan Aslan, APATV.